Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Son günlər Azərbaycan-Ermənistan sərhədində artan gərginlik bölgədə ciddi narahatlığa səbəb olub. Xüsusilə Ermənistanın dünən Tovuz bölgəsində həyata keçirdiyi kəşfiyyat xarakterli uçuş, münaqişə zonasındakı vəziyyətin daha da pisləşə biləcəyinə dair şübhələr doğurur. Bu hadisə bölgədəki siyasi və hərbi atmosferi daha da artırır. Gərginliyin artması və kəşfiyyat uçuşları münaqişənin daha geniş miqyaslı bir müharibəyə dönüşə biləcəyinə dair narahatlıqları artırır. Hər iki ölkənin hərbi liderləri və siyasi analitiklər sərhəd bölgəsindəki vəziyyəti yaxından izləyir və vəziyyəti gərginləşdirməmək üçün mümkün bütün addımları atmağa çalışır. Əlavə olaraq, İranın Ermənistanla bağladığı yeni müqavilə bölgədəki gərginliyi daha da artırır. İran Ermənistana 500 milyon dollar dəyərində silah satışına başlayıb. Bu silah müqaviləsi Ermənistanın hərbi potensialını artırmağa yönəlmiş bir addım olaraq qiymətləndirilir və bölgədəki hərbi balans dəyişdirilə bilər. Bəs maraqlıdır, Ermənistan yeni bir münaqişəyə hazırlaşır. Məsələ ilə bağlı danışan sabiq Xarici İşlər Naziri Tofiq Zülfiqarov News 24 AZ-a bildirib ki, Azərbaycan Ermənistanın atacağı hər bir addıma adekvat cavab verəcək.